teşekkürler. Aa. Teşekkürler, var olasın. Ay ne güzel. Maşallah, hamı nece bezeniz, nece sizleriz. Çok teşekkür ederim, var olasınız. Demek tamaşaçıların yanında 5 bu kadar insanlar var. Şimdi ilerleyen dakikalarda onlar biz davet edecek stüdyomuza, bu güzel stüdyomuza. Her vaxtınız hayır olsun, hürmet tamaşaçılar. Her birinizi salamlayırıq, her birinize güzel əhval ruhiye arzulayırıq. Artık neçinci mövsümdür, heç mən unutmuşam. 4-cü mövsümdür. Yox, bu, mən ümumiyyətlə deyirdim. Amma Elgizlə izlən verilişinin 4 yaşı tamam olur. Bu, doğrudan mənə görə elə bil ki... Çox önəmli gündür, mühtəşəm bir gündür. Bəli. Tez keçdi, hə, zaman mənəcə. Çox tez keçdi. 4 ildə tez keçdi. Mən də burada böyüdüm, Elgizin yanında. Hər kəsi salamlayıram, bizim dəyərli izləyicilərimiz. Bugünü sayaraq gözləyirdik ki, sizin görüşünüzə gələk. Bizi izlədiyinizə görə sizə təşəkkür edirəm. Bilirsiniz ki, mən belə önəmli günlərdə çox həyəcanlı oluram. Bu həyəcanımı bağışlayın. Orada bir gözəllik var. Efirə hər çanda, hər yeni mövsümdə bu sözləri deyirəm. Çünki özəl günün özəl həyəcanını keçirirəm. Və bugün adi gün deyil, düz 2 il əvvəl su qovuşanın işğaldan azad olunduğu gündür. Beynəlxalq həkimlər günüdür. Bəli, həkimlər günüdür. Bayram bayrama qarışır. Və bu gözəl günün münasibəti ilə xalqımızı təbrik edirik. Su qovuşan necə gözəl bir məkandır, necə gözəl, cənnətdir, cənnət. Görənlər, bilənlər, bilmeyənlər də bilsin. Allah həmşə bizə xoş günləri yaşatsın. İnşallah düşmən tapdağından, işğalından azad olunan torpaqlarımızda can sağlığı ilə yaşayaq. Hər kəsə can sağlığı arzulayıram. İnşallah. Ətrafımda olanlara, gözəl həmkarıma xeyirli uğurlu olsun deyirəm. Ya, bu kəmər səninizdir. Can. Mənim ağıllı balam, ağıllı qızım və həqiqətən mənim üçün də çox... Və biz çox özür istəyirəm, biz birlikdə güclüyük. Bəli. Çox gözəl. Və bilirsiniz ki, çox böyük ehtimad göstərilib bizə. Ayrıbet televiziyası çox böyük, belə deyək, vaxt ayırıb. Demək, günün çox böyük hissəsi, yəni verilişlərin xronometrajını mən nəzərdə tuturam, bizim üçün ayrılıb. Buna görə təşəkkür bildirirəm kanal rəhbərliyinə. Çox sağ olun, var olun. Həqiqətən də bizim deməyə sözümüz çox idi və bu vaxt ərzində, hansı ki biz efirdə olacaq, bizim üçün ayrılan vaxt ərzində çalışacaq ki, sizin diqqətinizi çəkə bilək, həmşə olduğu kimi. Və icazə versəydiniz, mən qısa bir məlumat verərdim, bir çıxış eləyərdim ki, bu mövsümdə sizləri nələr gözləyəcək, bizim verilişimizdə nələr olacaq, hər şey olacaq. Nələr olmayacaq? Nələr olmayacaq? Siz bir onu soruşun. İnanın ki, düzdür, istirahat eləmişik, mən narazı deyiləm, bu vaxt ərzində istirahat eləmişik, amma İşləməyə də vaxt tapmışıq, biz çalışmışıq, o qədər maraqlı nüanslardan xəbərdar eləyəcək sizi, inanırsınız. Hətta mən özüm bu xəbərləri eşidəndə təəccübdən məhdəl qalmışam. Yəni, demişəm ki, ola bilərmi belə bir şeylər? Hətta bax, belə məsələlər var. Tam səmimi deyirəm, inşallah irəliyən günlərdə siz bütün bunların şahidi olacaqsınız. Demək, işimiz nədən ibarətdir? Üç hissədən ibarət. İşimiz 3 hissədən ibarətdir. Əsası 3 indi baxıram ki, bizim işimiz elə 10 hissədən ibarətdir. Çünki həqiqətən işimiz çoxdur. Demək, bütün kateqoriyadan olan insanlar Elgizlə izlə verilişinin qonağı olacaq. Bütün kateqoriyadan olan insanlar. Yəni, burada siz professorları da görəcəksiniz, alimlərimizi də görəcəksiniz. Onların çox maraqlı həyat hekayələrini eşidəcəksiniz. O ailə məsələsi həmişə maraqlı olub, dostlar.